Heç nə gəyək bir dənə o dağlara qalxacağam. O dağlarda bir dənə interesin heyvan var. O heyvanın adını bilmirəm elə bir ki. Neçə dəfə görmüşəm. Bunlar kimdir? Araba atazada baxılır qaqaş. Nəsə getdik. Gəlib dağlara sada çıxdı. Ayda, den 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 den. Burada da bir dənə ayı var. Baba baba bir dənə də ayı burada var. Baba baba canavarlara fikir ver. Araba araba ayı mı canavarların üstünə tərk edə. Araba araba. Ay sən bunu çıxartdı sada fikir ver qaqaş. Nə vurdular ya bu? Vay bay bay, hamısı qaçdı, hamısı qaçır araba. Özü yiyecek daha şaq qaşaq. Nireyi nə vec nədir, dəf kim araba? Nədir o ceyrandı nədir? Özü də hamısını qaçırdı ya, hası ovlamışdı yaraq bunu. Araba anuş olsun qaqaş. Abediliyi anlara qalsın ha. Acılıqdır, biz abediliyən miroq heç olmasa sənilə. Cəmaat sadı yiyincə çoğmaz heyvan. Ata, bay, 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 nəqara. Qalxma, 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 əşt eləyə şeydə öyle. Ayda, cəmmala. Ayda, niyə qalxırsa? Roba, roba. Ata, deyincə. Qaş, qaş, nasıl olacaq, qaş, ayca. Ayca, cəmmala, qaş. Qaş, şıra. Əqrağa durun, əqrağa durun, cəmmala. Estağfirullah. Vay, üstümüzə gəldi, dəlidi nədir? Başqaraf deyə. Geç cura. Cambala ceyrəm, heyvan vurma. Ay, nə ay vaxtıdır. Bizən nə yoxşadı? Dostu ilə söhbətə ceyirlər. Reski, qaçırıq, doğuşana fikir verin. Doğuşanlara bak, ənə qəşək doğuşanda. Yəni, o təpiyimin altına alasıydım, nəsə daha. O qaqaşlar oraya, dən söhbətə ceyirəblər. Nəsə, ceyək. Hava biraz soğuktu, kış paltağı giyinmemişim, oyuncum. Üşüyecek ama daha ne arası ya. Bir tane şafqanı takım. Yani şafqamızı taka, başımız çok üşümesin hiç olmasa. Ceyak, en yakışlı kakaş. Yolumuzu ceyak. Mal lazım olan şey tapın. O ayını da ceyak sonralardan. Yani söhbət əlli diyeceğim onunla. Anda. Ay uji. Çaşdı. Çaşdı, əməlli başdı. Ayna aramız dəydi deysən. O axırı yaxşı olmayacaq. Geyim bir dənə mal lazım olan heyvanı tapa bilsən. Yaxşı olar. Abi da bir dənə canavarlardan satdan ehtiyatlı olmaq lazımdır. Əsas ən təhlükəli canavarlardır. Ən gün tapa bilirəm hə. Qəşəb balıqsat da olur bu göldə. Geçə balıqlar da var belə. Balıqsat da tutmaq olar ama abi deyiqə balıqsat tutmaq istəmirəm açıqı. Mal lazım olan bu interesini heyvandan vurmak istedim. Böyle marala da oxşayır. Ama tam maral da öldü. Yaraf bilmirəm onu boynundan tutum öldürür. Boynundan tutum yaraf yaxalayayım. Yoxsa yaraf onu bilmirəm böyle iflən tutum. Yoxsa oxlan vurum. Yoxsa sniperlə ya tüfəklə satla bir dənə baxaq çıraq. Da nəsə gördüm. Yox, bax, bu maraldır ha. Maraldır. Qaqaş, bu maral mal lazımdır öyle. Mal lazım ola. O birisi deyir, o interest heyvandır. Görüm ondan tapa bilirəm. Hə, tapa bilsəm gözəl olar. Xarlarda sat da. At səs sat gəl, bu kim də? Cəmaat yolundan satla gəl, arası gəlirlər. Bunlar nələrdir? Bunlar da bunlar da interesini maral deysen bunlar da ha. Cür sat, belə ceyran sat, belə şeyler de var. Mən burası obisindən axtarım o. Lazım olan heyvanlardan. Deysen tapanmayı baxır da. Doğuşandan satdan vurup qayıdıcı o. Deyin cürak abi bir dən yuxarıya qalxa. Öde canavara bak. Ay canmala. Ha cambala bir tərəfə ceyruq, şey çıxır bir tərəfə ceyruq, canavar oraba. Ha qaş şuraq. Çıxar çıxar silahı. Cacuama. Ağlım o. Cambala qaş nasıl olacağı qaş. Cet çözdü bu. Canavar getdi. Ağlı olmamaq lazımdır. Canavar getdi. Ma əsas lazım olan hanı? Sən öl, gəldik bir tərəfdən ay çıxdı, bir tərəfdən canavar çıxdı.
Əsas heyvan hələ ortalarda yoxdur. Vara-vara, iki tane canavar orada oynayır kişi. Onlar nədə? Vara-vara. Vara-vara, iki tane canavar bir-birinə oynayır. Şirveyim bir də. Özü də üçün mırtlaşırlar. Lan, cambaladılar ha. Bunlar yeşə cambaladılar. Şey, yaxşı oraq. Başqa ardasa var ha. O tərəfə getmək lazımdır, öyle. Orada çünkü canavarlar var. Bay, bir tane o canavarlar tərəfdən keçim koy. Mal lazım olan heyvan, çünkü tapanmadım. Bak, birini bayaq burada vurmuş. Araba tülçüye var. Tülçü zat da var. Tülçülerde doğuşanların zatını dalayacak, kaçıb özü dəyə üçün. Yaşayırlar, ey. Deyap canavarlarla balaca mırtlaşacağım. Ardadılar, ha. Araba. Bay, kakaşlar nasıl olsun, salam mələyküm. Canoz başoz ne tədir? Şişlər satlar, ə, qırağa durcaraq. Ə, bu nədir, hər yer şey oldu. Andıra qalsın, amma, bax. Aç, burada, kampda qurdum. Hələ o sırf dediyim heyvanı tapanmamışam, ey. İnansız bir gündür burada ya. Ya, nə qədər fırlandım, ha. Heyvanı tapanmıram, aç. Her cürə heyvan var, her cürə maral, cür, ceyran, nə bilim, nədir sən çıxır. Sırf o dediyim heyvandan hələ tapanmamışam. Görüm ondan tapa bilirəm, tapanmasam da bir dənə maraldan satdan vurub fırlanacam, ey. Aa, deyən görmə, ona da. At imiş, kiminsə atı da andıra qalsın, elə bildim ki, mən deyən heyvandandır. İndi bir dənə. Yom heyvanı tapa bilsəm, ləzatda olacaq, ya. Özdə maraqlı heyvan deyil, onun dərisini al, lazımdır. Bax, kimin atıdır? Deyin, görüm, tapa bilirim. Bu kimdir? Tucker atdı. Tucker? Tucker, haradasın, deyin. Salam, mələyçin. Mən... Dostunu axtar. Bu deyil, buralarda idi, nəsə, getdi, deyil. Alıqsaqqa çeyləmişdik. Sonra deyil, nəsə... Çovğunsa da oldu ilədi. Nə ola deyə o mənlə ötü deyə ceyliyərsən. Qaqaş niyə eləmirəm ki, problem yoxdur. Deyən görüm, takır. Köməkləyəcən deyim ha. İliyim qaqaş, yazıq da. Laf kasıb adam oxşuyur sənin. Dostu dikiddir. Sən deyil, ləzətdə oğlansan deyil. Sən deyil, gözləyəcəm deyil, nə ola deyil. Tapsan deyil, dostumu deyəcəm ha, xəbərlə də. Baş üstü qaqaş, buralarda fırlanaq. Ova gəlmişdim, andıra qalsın. Takır. Takır axtara, yazıqdır. Səs o çıxart deyil. Əgər deyil, mənə işləyirsənsə. At yəqin, onda takırım. Nə ola deyil, buralar deyil, axtar deyil, sən Allah deyil. Ay, tüpoy deyil, haralardasan deyil, qoxuram deyil. Ədəyən, takır. Bu, mənə ayaq izləmiydən yoxsa? Sən öl, heyvanlar da var qəşən burası. Takır, yazıqdır, takır. Takır, andara qalsın, takır, haralardasan, takır. Deyən cürak, nə heyvanı tapanmırıq, nə takırı. Cambalaya çəsiymiş, əv tapıq. Deyən, bu nədir? Bu nədir? Cambala andıra qalsın ha, bu nədir izdə? Takır aba. Ayda, takır. Takır çəzitdir. Takır bir dəfəli yox. Cambala takır. Yapışıq da. Ayda, andıra qalsın ha, takırı sən öl. Takırı. Oyda, takırın üzümüzü nə gündə də, geyim cambalıya deyim ki, sənə dostum. Geyikdi. Vəziyyət ağırdı. İndiyə takır qal, nəsə, onu parçalıyıq deyə üzünü satın. Geyim buna xəbərliyim ki, cambala, gəlmiş oz ayrılmayın da, yer oza batıras oza. Ayrılanda xərəblə o. Bu nədə, bu da nəsə. Qəşək maraldı nədə, cüyürdü, ceyrandı, atdı, inəkdi. Həh, cambala, ağasın. Takırı deyil, tapdın. Aha, tapmışam. Yaraq bunu səhv də yönləndirə bilərəm. Qoy, düz yönlədiyim. Orada da o yuxarıya qalx, o tərəfdən. Düppə düz get. Orada da daşın üstündədir yazıq. Onu görmək istəməyəcən, amma vəziyyəti çox pisdir. Ayda, geyirə, takırın yana. Mənə geyim heyvan vurma, yoxsa? Mən nə deyirəm, burada alov bayaqlar yandırmışdılar. Elə bir mən də deyirəm, o kim yandırdı? Geyib baxmamışam, evin içində. Deyən, getdi takırın yana. Bay, yazıq da, sən öl.
Ceyax görək nə olur. Andıra qalsın ha, yazıq. Canbala. Öz başı oğuz iş görməyin, 50 dəfə demiş yox. Şəkdə deyil, aylar sat var, hücumsadır deyil cəmaata sata, nə bilim. Dağıdır, parçalayır. Keçən dəfə uşaqlarla dağa qalxanmadı, ona görə didlərə aysa düşdük. Bura, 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 ay yaba. Ay yaba, gəcədən. Qaş, qaş. Ay da gedən vurdu. Qoyma, qoyma. Parça parça elədir aslında o canan arkadaş şu meyle. Ben cümlem kutardı gözden. Bala. Oy, cidden parçaladı. Öl, cidda. Cid kızgırtta can bala. 500 tane şey vurdum. Sen açıyız da hırçı. Kakaş dur nasıl hoca dur. Kakaş nasıl hoca. Ay da. Cedane ne cüne koydu. Dencüm üstünde nasıl var. Bu cede çizdi kakaş. Yazık da senin takırın dostu. Ay fe. Hiç olmasa şafkasını götür ağa. Bay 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 bay. İki tane kardeş burada çizdi. Bakın cüm şafkası ne tədi. Şafkası pis öyle. Pistolü deyəndə laf çasıb idi. Ərətəri parçaladın, ay ay, ay, çoxlan sənə sən. Sən boyuğu yerə soxmayayım. Getdox, getdox, qaqaş abdan. Get, get, anlara qalsın, get görək. Ay fə, əmən bu, o qədər kişi bu qədər vurmağa xeyir olmadı ya. Abdan uzaqlaşmaq lazımdır. Yazığım gəldi ya. Nə günə qoydu ya yazığı.